Demokratik Qüvvələrin Birliyi Milli Şura 23 sentyabr tarixində miting təyin edib. Aksiya Samal rayonunda yerləşən məhsul stadionunda baş tutacaq. Miting qərarı barədə məlumatı AXCP sədri Milli Şura üzvü Əli Kərimi ictimaiyyətə çatdırıb. Mitingin əsas şüarları ölkədəki sosial bərabərsizlik, siyasi məhbuslara azadlıq olacaq. Aksiya saat 15:00-dan 17:00-a qədər davam edəcək. Milli Şura artıq miting istəyi barədə Bakı Şəhər İcra Hakimiyyətinə məktub da ünvanlayıb.